Gənclər bilmirlər, amma orta yaşlılar yaxşı bilirlər. 13 il bundan qabaq bu qədər insanla mən oturaq miting elan elədim. 12 yaşlı övladımla, həyat yoldaşımla gəldim düşdüm aranıza. Alınmadı, çünki az idik. İndi də mənim əziz balalarım, sizin o hissinizi başa düşürəm mən. Amma hələ hazır. Baxın, indi mən sizə nə müraciət edirəm? Mən nə müraciət edirəm sizə? Baxın, biz kütləviliyimizə görə kütləvi olmalıyıq. Amma kütlə yox, xalq olmalıyıq. Bir-birimizə inanmalıyıq, idarə olunmalıyıq və kənardan da bütün dünyada görməlidir ki, Azərbaycan xalqı o üç rəngli bayrağın altında sivilcəsinə idarə olunan şəkildə bir hərəkətə başlayıb və bu hərəkat qələbə ilə bitəcək. Əlbəttə ki, biz mütləq azadlıq meydanına da gələcəyik. Sizin qarşınızda məsuliyyət daşıyıram. Mən bu hərəkatın əsl pik həddinə çatmadan bu millətin qanını içməyə hazır olan adamlara heç bir bəhanə verilməsinə imkan verə bilmərəm. Sizin burnunuz da qanamayacaq. Biz qələbiyyə dil şəkildə gedəcəyik.